Sabirabadda mağazalardan kütləvi uğurluq edən şəxslər ələ keçib. Rayonun Türkiyədə kənd sakini Fariz Məmmədov rayon polis şöbəsinə ərizə ilə müraciət edərək, naməlum şəxslərin onun mağazasına qapının kilidini sındırmaq yolu ilə daxil olaraq, oradan pul, danışıq konturları, müxtəlif geyimlər, siqaret qutuları və digər əşyaların oğurlanması barədə məlumat verib. Bundan başqa elə həmin tarixdə rayonun Cavad kənd sakini Daşqın Rəsulov da oxşar hadisə ilə bağlı rayon polis şöbəsinə müraciət edib. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində hər iki hadisədə şübhəli bilinən Şirvan şəhər sakinləri 31 yaşlı Mahir Tağıyev və 25 yaşlı Nahid Vəliyev saxlanılaraq istintaqa təhvil verilib. İstintaq qrupu saxlanılan şəxslərin mənzillərinə, eləcə də idarə etdikləri avtomobillərə baxış keçirilən zaman xeyli sayda maddi sübut aşkar edərək müsadə edib. Bundan əlavə araşdırma zamanı məlum olub ki, dostların oğurluq əməlləri tək bunlar deyil. Onlar müxtəlif vaxtlarda Sabirabad rayonun Çiçəkli, Yaxa Beşdəli, Axtaçı Muğan kəndləri eləcə də Şirvan şəhər və Hacıqabıl rayonları ərazilərindən ayrı-ayrı vaxtlarda oğurluqlar törətmişlər. Hər şəxs Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.1, 177.2.2, 177.2.3 və 177.2.4-cü maddələri təqsirləndirilərək Sabirabad rayon məhkəməsi tərəfindən barilərində 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. Hal-hazırda iş üzrə ibtidai istintaq davam etdirilir. Faktla bağlı araşdırmalar davam edir.